Dəyərli izləyicilərim, sizlərə Greenville yaşayış kompleksində yarı təmirli, tam yaşayışlı binada mənzil təqdim edirəm. İndi isə daxil olacaq mənzilin içərisinə. Gördüyümüz kimi binamız tam yaşayışlı binadır. Yəni hazır binadır. Müəyyən qədər mənzildə işlər də görülüb. Alıb dərhal mənzilin təmirini tamamlayıb köçüb yaşaya bilərsiniz. Gəlib çıxdıq mənzilimizin daxili hissəsinə. 114 kvadrat metrdən ibarətdir. 3 otaq studiya mənzildir. Yəni proyekt üzrə də qanuni 3 otaq qeyd olunur. Sənəd kupçadır. Bir daha qeyd edirəm, Greenville yaşayış kompleksi Bakı-Sumqayıt yolunun üzərində yerləşir. Mənzilin əsas giriş qapısı bu hissədə yerləşir. Giriş qapıdan daxil oluruq. Gördüyümüz kimi foyedir. Mənzilimizin xüsusi dizaynı da var, yəni hazırlanmış dizayn da mənzil sahibinə təhvil veriləcək. Bura sanuzel hamam otağı. Burada bir yataq otağımız yerləşir. Bütün otaqlardan da eyvana çıxış var. Baxın, buradan qarşısında eyvan. Bugünkü gün çox əla bir qiymətə satılır. Yəni əlim yandı bir qiymətdir. Hal-hazırda bu kompleksdə bu qiymətə mənzil yoxdur. Bina tam yaşayışlıdır. Al, təmirini tamamla, köç, yaşa. Qiymət əla bir qiymətdir. Digər yataq otağımız buradadır. Demək olar ki, 80-90% işlər görülüb. Elektrik, santexnik, maliyar işi, alçıpan işi, yəni çox işlər görülüb də, çox cüzi bir tamamlama işləri qalıb. 114 kvadrat metr Kupçalı Greenville yaşayış kompleksində, yaşayışın ikinci mərtəbəsində görürsünüz. Greenville yaşayış kompleksinin tam olaraq sizlərə həyət hissəsində göstərirəm. Çox əla bir, ideal bir kompleksdir. Ətraflı məlumat almaq üçün buyurub bizimlə əlaqə saxlaya bilərsiniz. Əla bir qiymətə təklif olunur. Bir daha qeyd edirəm, əlim yandı satışdır. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.